İlgarə Yaşaroğlu YouTube kanalında hər birinizi salamlayıram. Hoş gördük, dəyərli izləyicilər. Rusiya qırıcıları Xəzər dənizi üzərindən uçuş həyata keçirir. Müharibə yenidən başlayır. Xəbəriniz olacaq. Paşinyan od püskürdü. Bölgedəki düşmən əhval-ruhiyyəsinə dərhal son qoyun. Qarabağla bağlı bəyanatlardan imtina Ermənistan üçün fəlakətə səbəb olacaq. Bütün bu hadisələr fonunda Paşinyanın ölkədən qaçacağı deyilir. Paşinyanınsa həmin şəxslərə dediyi sözlər sizi də mateləyəcək. Bir zamanlar təyyarələrdə poz verən Paşinyan axır ki həqiqətləri açıqladı, deyir ki, düzdür, təyyarələr aldıq, raket almaq üçün isə vaxtımız olmadı. Şad xəbər də gəldi. Ermənistan ordusu Qarabağdan çıxarılır, Mehri dəhlizinin açılması məsələsi hazırlanır. Bu arada onu da biləcəksiniz ki, Ermənistanda Qarabağ müharibəsində həlak olanların sayı 4000 nəfərdir və Qarabağın işğaldan azad olunmasına qarşı çıxanlar Türkiyədə həbs olundu. Odur ki, videonu sona qədər və diqqətlə izləyin. İzliyin ki, olup bitənlərdən sizin də xəbəriniz olsun. Dəyərli izləyicilər, Ermənik köpək uşaqları kanalımızdan xəbər tutub və dayanmadan kanalımızı şayət edirlər. Bizlərə Azərbaycanımıza dəstək olmaq üçün hər kəsdən xahişim var. Xahişim odur ki, videonun rəy bölməsində Xankəndi bizimdir, Qarabağ Azərbaycandır yazın. Bununla da Erməni dığaları hər biri görsün ki, biz Azərbaycanlılar Qarabağın Azərbaycan olmasında nə qədər israrlıyıq. İndi isə vaxt itirmədən anonsunu verdiyim xəbərlərin təfərrutatına keçəcək. Ermənistan tərəfində bugünkü günə olan məlumata görə 3250 nəfər rəsmi təsdiq edilmiş itki var. Bu gündə 189 valideyn DNT nümunələri verib və cavab gözləyir. Bəli, itkin düşənlərini kifayət qədər böyük siyahısı var, amma bu siyahını dəqiqləşdirmək lazımdır. Ermənistan tərəfi müharibədə onsuz da çox itki verib. Ancaq qurbanların sayını siyasi spekulyasiya məqsədiylə 4 dəfə artırmaq lazım deyil. Əgər yeni şərait müəyyən olunmasa, müharibə qurbanlarımızın sayının 4000 nəfərə ötcəyi o qədər də ağlasğan deyil. Bu barədə Ermənistanın baş naziri Nikol Paşinyan Nor-Yedessiya icmasının sakinləri ilə görüşündə deyib. Paşinyan bölgədəki düşmən əhval-ruhiyyəsinə son qoyulmasının zəruriliyini bildirib və bununla bağlı Azərbaycanla əlaqələrin bərpa olunmasının vacibliyini vurğulayıb. Onun sözlərinə görə tərəflər arasındakı neqativ münasibət problemi tez həll olunmayacaq. Ancaq biz işləməyə davam etməliyik və problemin həlli üçün metodlardan biri indi müzakirə etdiyimizdir. Regional kommunikasiya və yolların açılması. Əgər kimsədirsə ki, bu yalnız Azərbaycana və ya Ermənistana xeyir eləyir, inanmayın. Azərbaycan Naxtivanla kommunikasiya imkanını əldə etməlidir. Bizsə Rusiya və İranla dəmir yolunu Bu deməkdir ki, ölkəmizin iqtisadiyyatı əhəmiyyətli dərəcədə dəyişəcək. Baş nazir onu da vurğulayıb ki, 2020-ci il noyabrın 10-nda Azərbaycan, Rusiya və Ermənistan liderləri arasında imzalanmış bəyanatdan imtina fəlakətə səbəb olacaq. Məni sadiqnüldə etiraf eləyirlər. Bizi həm də əraziləri verməkdə etiraf eləyirlər. Biz bacardığımız qədər dayandıq və lazım olan vaxtda bəyanatı imzalamaqla bağlı qərar qəbul edərik. Əks təqdirdə Bu fəlakətə səbəb olacaq. İndi deyirlər ki, satqın hakimiyyət istifa verməlidir. Bəs müxalifət imzaladığımız sənəddən imtina eləyəcək? Deyirlər ki, yox. Əgər biz o sənədi cürsək, bu Ermənistan üçün fəlakətə səbəb olacaq. Nikol digər siyasətçilərin bəyanatlarına baxmayaraq ölkədən qaçmaq niyyətində olmadığını da bildirib. Ter Petrosyan bildirmişdi ki, yecane çıxış yolu Paşinyanın təcili baş nazir postundan istifa verməsi, müvəqqəti xarizdə sığınacaq tapması üçün Nikola toxunulmazlıq garantiyası verilməli. Paşinyansa deyir ki, Ter Petrosyan karyerası ərzində 2 dəfə qaçmağının gözəl nümunəsini nümayiş etdirib. Meyər mən qaçaq insan a bənzəyirəm. Əgər xalq qərar versə ki, məni güllələməlidir. Mən divarın qarşısında dururam. Heç kim düşünməsincə ki, mən xalqın qəbul etdiyi qərardan qaçacağam. Ölkədə qan tökülməsini istəyən şəxslər var və qüvvələr var. Onlar istəyirlər ki, İrəvanın Aşdıraqın küçələrində qan axsın. Bu insanlar 27 oktyabrda, 1 martda törətdikləri onlarla siyasi qətildən qandən doymuyublar. Bu insanlar Ermənistanda yenidən qan axmasını istəyir. Hakimiyyət Qarabağda müharibədən sonra 5 ay ərzində aqressiv hücumlara məruz qalıb. Bu müddətdə həm hakimiyyət, həm də xalqın başuca naliyyəti vətəndaş qarşıdurmasından yayınmağı bacarması olub. Ölkədə hər gün aqressiyanın artmasına, qan tökülməsinə çalışan, səsçiləri istəməyən qüvvələr var. Mən onların bizim hakimimiz olmasına imkan vermirəm. Hakim xalq olmalıdır. Baş nazir hüquq mühafizə orqanlarının qətillər törədilməsi Və hakimiyyət çevrilişi şüahurları ilə çıxış edənlərlə bağlı vəsatətlərini təmin edə bilməyən məhkəmələrdən də narazılığını bildirib. Nə üçün Ermənistanda indiyə qədər belə hakimlər qalib? Nikol Paşinyan SU-30 SM döyüş təyyarələri alınarkən onların döyüş sursatları ilə təçiz edilmədiyini bildirib. Bununla da o keçmiş baş hərbi müfəttiş general polkovnik Mavses Akopyanın verdiyi açıqlamanı təsdiqləyib. Bizə ehtiram eləyirlər. Yəllə ki təyyarələri niyə aldıq? Bəli, təyyarələri aldıq və bəli, müharibədən əvvəl raket almaq üçün vaxtımız dolmadı. Ancaq siz təyyarələri alardınız, biz də raketləri alardıq. Bu sözləri Paşinyan əvvəlki hakimətə müraciətində səsləndirib. Dəyərli izləyicilər, Ermənistan silahlı qüvvələrinin bölmələri Qarabağdan tədricən çıxarılır. Bu barədə Qarabağ separatçıları ordusunun sabiq mətbuat katibi Senor Asratyan yazdı. Onun sözlərinə görə, Ermənistanın baş naziri bu addımı çağırışçıların valideynlərinin tələbi ilə əsaslandıracaq. Senor Asratyan həmçinin deyib ki, hazırda Mehri Dərhlizinin danışıqlar səviyyəsində açılması məsələsi hazırlanır. Türkiyədə keçirilən əməliyyat zamanı baləsində həbs sanksiyası verilən 12 nəfərdən 10-u saxlanılıb. Şübhəlilərin Qarabağın işğaldan azad edilməsinə qarşı hazırlanan Və PKK-ya yaxın internet saytlarında yayımlanan bəyanatı imzaladıkları təsdiqlədib. Onların dinlədilməsi davam edir. Rusiya Hava Kosmik Qüvvələrinin 434 qırıcı bombardımançı təyyarəsi Tu-154 təyyarəsi ilə müşayiət ilə Xəzər dənizinin üzərindən uçaraq Suriyaya gedib. Onlar Hmeymim avia bazasında yerə eniblər. 4-cü nəsil Su-34 təyyarələri Həşdərxan ətrafındakı Prizhovsk aerodromundan havaya qalxıb. Qruplaşma önündə Rusiya Hava-kosmik qüvvələrinin Tu-154 təyyarəsi ilə müşayiəti ilə Xəzər dənizi əkvatoriyası üzərindən və İranın hava sahəsindən keçib, Rusiya mənbələri qeyd edir ki, qırıcı bombardımançılar Suriyanın Latakiyə və İdli vilayətlərində Əsəd rejiminə müxalif qüvvələrə qarşı planlaşdırılan yeni əməliyyatlarda iştirak etmək üçün göndərilib. Son vaxtlar Suriyanın şimalında Türkiyə ilə Rusiya arasında razılaşdırılan deeskalasiya zonasında gərginlik yaranır. Bir neçə gün əvvəl Suriy ordusu həmin zonada müxalif qüvvələrin yığınaq bazasına toçka U raketləri ilə zərbə endirir. Həmin vaxt Rusiya yanında Həməmin bazasından yaraqlılara İskəndər M raketini ilə zərbə endirdiyi bildirilir. Videonu sona qədər izlədiyiniz üçün hər birinizə təşəkkür eləyirəm. Bu cür videoların davamı üçün isə kanalımıza abunə olmağı və bildirim düyməsini aktiv etməyi unutmayın.